Əmlak məsələləri üzrə Dövlət Komitəsi tərəfindən kütləvi çıxarış kampaniyasının davamı olaraq noyabrın 5-də daşınmaz əmlakın qeydiyyatı ilə bağlı ictimai xidmətlər Sumqayıt şəhərinə göstərildi. Sumqayıt şəhəri 17-ci məhəllə Heydərli prospektində yerləşən 2 yaşayış binasının sakinləri kampaniyanın fürsətlərindən istifadə etdilər. 16 mərtəbəli 180 mənzilli və tək girişli binada yaşayan vətəndaşlardan 110 nəfəri səyyar xidmət ofisinə müraciət etdi. Sakinlərin 50-sinə mənzillərinə dair hazır çıxarışlar təqdim olundu. Yaşayış binasında yaşayan digər 60 sakindən çıxarışların verilməsi üçün ilkin mülkiyyət sənədləri qəbul edildi. Bizə bu şəraiti yaradırlar ki, evimizin sənədini heç bir vaxt itkisinə yol vermədən, heç bir qapını döymədən evimizin sənədini, özəl sənədini alırıq. Bu yaxınlarda ev almışam, heç yerə getmədən çox asanlıqla çıxarışımı buradaca ilə həyətimizəcə təqdim etdilər. Özəlləşən mənzilin sahibiyəm. Yəni, bu işin təşkilinə görə mən heç də əziyyət çəkmədim. Sənədlərin qəbulu xidmət maşınına mən sənədlərimi təqdim elədim və bu qısa müddətdə heç bir yerə əziyyət çəkmədən getmədən gəlib burada, yəni sənədin təqdim olunması, çıxarışın verilməsi çox müsbət aldı. Kütləvi çıxarış kampaniyası çərçivəsində 40 sakinə həm də hüquqi xidmətlər göstərildi. Səyyar ofisə müraciət edən vətəndaşların sualları komitə əməkdaşları tərəfindən qanunvericiliyə uyğun olaraq cavablandırıldı. Onlara qeydiyyatla bağlı sənədlər, aparılan prosedurlar, dövlət rüsumu və xidmət haqqı ilə bağlı məlumatlar verildi. Əmlakını qeydiyyata al və mülkiyyətinə sahib ol kampaniyasının növbəti ünvanı 5-8 noyabr tarixlərində saat 9-dan 17-yədək Bakının Qaradağ rayonu Qızıldaş qəsəbəsi bələdiyyənin inzibati binasının qarşısında olacaq.